Sual: Mən tələbəyəm və bəzi müəllimlər Peyğəmbər sallallahu aleyhi ve sellemin hədislərini qeyd edirlər və xətaya yol verirlər. Bu səhvləri düzəltməliyəmmi? Bəli, bacardığınız qədər düzəldin, amma hikmətlə, gözəl şəkildə həm müəllim üçün, həm tələbə üçün bir dəvət olsun. Həm də ki, mümkün qədər, yəni münaqişə problemlər çıxartmadan, çünki dəvətin də qarşı tərəfin qəbul etməsi üçün onun gözəl şəkildə ədəb, əxlaqla, hikmətlə olması lazımdır. İxlasla.com saytı tərəfindən təqdim olundu.